Hamili yoğurmaq, yerli qadınlara ərişdə hazırlamağı öyrətmək, yeməklərin qazanda yaxşı bişib-bişmədiyini yoxlama. Bu bir vaxtlar turbələçisi olan, lakin indi doğma Mardin şəhərində beynəlxalq miqyasda şöhret qazanmış aşpaz Əbru Baybara Dəmir üçün gündəlik işdir. Kimincə də bələdçiliyi etdim. Böyük Alman Tor isteşərdəki yeganə restoranın yeməklərini bəyənməyəndə onları evə apardım. Ailəmdəki qadınlar və qonşularımız onlara yemək bişirdi və qrup bundan çox razı qaldı. Sonra mən bir fikir doğtarlı bir baxıl elimə Beləliklə O Türkiyənin cənub-şərqində müxtəlif mədəniyyətlərə ev sahibliyi edən Mardin şəhərinə gələn turistləri qonaq etməyə başlayıb. Daha sonra dəmir şəhərdəki qədim və tarixi malikənəni restorana çevrilib və yerli qadınları mətbəxində işə götürülüb. Dəmir həmçinin yerli qadınların və müharibə şəraitində olan ölkələrindən qaçaraq Mardin'də sığınacaq axtaran Suriyalı qadınlar üçün bir sıra yerli inkişaf layihələrinin təşəbbüskarı olub. 2017-ci ildə Birləşmiş Millətlər Təşkilatının Ümumdünya Ərzaq proqramı ilə regionda yerli toxumların əkilməsi ilə bağlı həyata keçirdiyimiz layihədə suğalı qadınlar əsas amil olub. Biz onlardan öyrənməli, çox şeyimiz olduğunu gördük. Bəzi layihələr yerli bitkilərin yetişdirilməsini əhatə edib. Mən gördüm ki, təkcə yemək bişirmək və pul qazanmaq deyil. İnsanların övusiyyəti çox vacibdir. İnsanların qədim mədəniyyətini, ənənəsini paylaşmağın pul qazanma yoluna çevirməsi üçün bu bir başlanğıcdır. Dəmir bu bacarıqlarını cəmiyyətə müsbət təsir etmək üçün istifadə edən aşpazlara hər il verilən "Pas Kulinariya Dünyası" mükafatını qazandı. Biz sadəcə yemək hazırlamırıq. Bizə də maraqlıdır ki, bu yeməyi kim bişirib, yemək necə hazırlanıb və hardan gəlib. Deməli, qonaqlarımıza təqdim etdiyimiz yeməklər nə qədər insanın həyatını dəyişir. Dəmir qadınlara özünün yetişdirdiyi buğdadan əriştə və makaron hazırlamağı öyrədir və bu məhsullar onun özünün açdığı mağazada satılır. Dəmidin yerli inkişaf layihəsində azı 360 qadın işlə təmin olundu.